Bismillahirrahmanirrahim və bihinə istəyin. Biz İslam dininə nəzər salanda deyirlər ki, İslam dini nikbinlik prinsipini genişləndirir. Yəni, İslam dini qəlblərə iman toxumu səpməklə öz tərəfdarları arasında nikbinlik, qarşılıqlı etimadı gücləndirmiş, ictimaiyyəti asayiş, sülh, əminamanlıq əsasında meydana gəlmiş bir mühitə dəvət edir. Baxaq o Peyğəmbər əleyhissalamın həyatına, Rəsulullah o qədər yüksək əxlaqı xüsusiyyətə malik idi ki, hətta münafiqlər onu sadəlik və sadəlövlükdə ittiham edirdilər və bu gözəl xüsusiyyəti mənfi, xoşa gəlməz şəkildə təqdim edib insanlara çatdırmaq istəyirdilər. Deyirlər, əlində əsaslı dəlil olmadan, yəni sübut olmadan kimsə digərini hər hansısa bir əməldə ittiham edib ona qarşı qərəzli mövqe tutmamalıdır. Artıq burada nikbinliyi müsbət nəticələrindən biri budur ki, insanların mehir-məhəbbətini qazanmaq, insanların sevgisini qazanmaq və insanların istəyini qazanmaq. Ona görə də Peyğəmbərimizin Əbu Zərə nəsihətləri var. Dedi, ey Əbu Zər, ixtənim xəmsən qəblə xəmsin. Ey Əbu Zər, 5 xüsusiyyət gəlməmişdən 5 xüsusiyyət barəsində düşün, təfəkkür elə. Şəbabəkə qəblə hərəmikə. Dedi, qocalmamışdan qabaq cavanlığın barəsində düşün. Və sihətəkə qəblə suqimikə. Xəstələnməmişdən qabaq sağlamlığın barəsində düşün. Rinakə qəblə fəqrikə, fəqirləşməzdən qabaq yoxsulluğun barəsində düşün. Ən nəhayət, 5-ci budur ki, və həyyautəkə qəblə mautəkə. Dedi, ölməmişdən qabaq həyatın barəsində düşün və təfəkkür edə. Allah bizi dünya və ahirətdə əhl-i beyti sevən insanlardan qərar versin.